Müdafiə Nazirliyi şəxsi heyətin təminatı ilə bağlı məlumat yayıb. Azad olunmuş ərazilərdə Azərbaycan ordusu bölmələrinin şəxsi heyətinin sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində fəaliyyətlər davam etdirilir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, həmin bölgələrdə, eləcə də yüksək dağlıq ərazilərdəki mövqeylərdə yerləşən bölmələrdə günün nizam qaydalarına uyğun xidmət aparılır və döyüş növbətçiliyi təşkil edilir.